Mətbuat da bilir ki, mənim büyüm oğlu 20 il bundan qabaq qətlə yetirilib. Bu qətildə şübhəli bilinən tərəf Salahəddin Əhmədov və Əhmədovlar hallanır. Onların ailəsi tərəfindən yoxa çıxarıldığı mətbuat da bunu bilir və adiyyat orqanları da bunu bilir. Kanalımıza Ağsurayın sakini Muqbil Qəmbərov müraciət edərək bildirir ki, Ağsurayın sakini Salahəddin Əhmədovu sosial şəbəkələrdə Muqbil Qəmbərovun çıxışı zamanı ona qoçu və digər ifadələr deməsini rəhbər tutaraq, onun şərəf və ləyaqətini alçaltmasını bildirərək sui ittiham qaydasında məhkəməyə verib. Muqbil Qəmbərov qarşı tərəfin ittihamlarının əsassız olduğunu və Salahəddin Əhmədovun fikrinin onun bibisi oğlunun barəsində aparılan cinayət işindən istintaqı yayındırmaq məqsədi ilə etdiyini bildirir. İşə 29 noyabr Ağsurayın məhkəməsinin hakimi Anar Əskərovun sədrliyi ilə bağlı. Ağsurayın polis idarəsinin müstəntiq Rəhim Əhmədov, baş təhqiqatçı Vüsal Hüseynov, vətəndaş Ülvi Əhmədov və Salahəddin Əhmədovun şikayətləri əsassız olduğu üçün məhkəmə tərəfindən rədd edilib. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Qəmbərov Muqbil Malik oğlunun müdafiəçisiyəm. Abdurrahmanlı Umud Xudavərdoğlu 19 saylı vəkil bürosunun vəkili. Məhkəmə yəqin ki, bu materiallarda da kifayət qədər nəzərə alındı ki, həm şikayətlərdə əsasızda, həm də bu şəxslər arasında kifayət qədər davam edən münasibətlər var. Bu verilən şikayətlərdə özü də oradan qərəzli qaraqlanır və heç bir, hər hansı bir hüquqi faktda sökəmir. Qəmbərov Muqbil, Ağsurayın Cəlakət sakini. Bu günlər mənim məhkəməm keçirildi. Xüsusi ittiham qaydasında Salahəddin Əhmədov və digər şəxslər Vüsal Hüseynov, Rəhim Əhmədov və Ülvi Əhmədov tərəfindən Ağsurayın məhkəməsində xüsusi ittiham qaydasında verilmişdim. Məhkəmənin ədalətli, obyektiv qərar çıxartmağına görə təşəkkür edirəm. Bundan bağlı ki, tam obyektiv və qərəzsiz bir qərar çıxartdı. Məsələyət oğlanda mən də orada bir iki məsələlər mənim fikrimi cəlb elədi. Onunla bağlı idi ki, bilirsiniz ki, mətbuat da bilir ki, mənim büyüm oğlu 20 il bundan qabaq qətlə yetirilib. Bu qətildə şübhəli bilinən tərəf Salahəddin Əhmədov və Əhmədovlar hallanır. Onların ailəsi tərəfindən yoxa çıxarıldığı mətbuat da bunu bilir və adiyyat orqanları da bunu bilir. Onunla bağlı bu yaxınlarda Ağsurayın prokurorunda cinayət işi açılıb və qarşı tərəfindən ki, bilir ki, bu Salahəddin Əhmədovun adı bu işdə keçir. Bir məsələ toxundurum ki, mənim çıxışım bir il bundan qabaq olduğu halda bu günləri xüsusi formada, xüsusi ittiham qaydasında götürüb məni məhkəməyə veriblər. Bu da absurd və gülünc bir məsələdir ki, nəyə görə mən əgər onların fikrinə görə onu təhqir eləmişdimsə, halbuki mən orada tənqidi fikir yanaşmışam. Bir neçə sözlər işlətmişdim. Mən məsələn bu qoçuluq edirlər bu sözü işlətmişdim orada Salahəddin Əhmədovun barəsində və onun bunu təhqir kimi qiymətləndirirlər ki, mən Salahəddin Əhmədovu qoçu sözünə, halbuki qoçu sözündə təhqir sözü yoxdur. Qoçu adında bizim rayonlarda, bölgələrdə kənd adları var. Qoçu bizim toponimdə bu söz keçir, bu sözdən birinə deyirlər, məsələn, sən qoçusan filan. Bu söz o qoçuluq, bizdə qoç bürcü də var. Ona görə bu qoçu sözü təhqir söyüş yoxdur bunun. Yəni biz lüğət kitablarına müraciət edirik, burada təhqir yoxdur, heç bir təhqirdən söhbət gedə bilməz. İkinci isə məsələyə mən toxunum, Vüsal Hüseynov mənim barəmdə orada belə bir iddia sürdü ki, irəli. Mən onu dayandırmadan ardıcıl silsilə varıb bugünkü günə qədər YouTube üzərindən təhqir eləmişəm. Halbuki mən keçən il çıxış eləmişəm bir neçə dəfə atamın işi ilə bağlı və o iş də obyektiv araşdırılmadığı göz qabağında idi. Nəzərə alsaq ki, o iş 4 dəfə ləğv olunub Vüsal Hüseynovun icraatında olanda. Bunu da qeyd eləsək ki, təhqiqatçının qərarı adi formada qayıtması Ağsurayın prokuroru və Ağsurayın məhkəmə tərəfindən olur. İcraatda yəni ləğv edilir qərarı. Bu da ondan xəbər verir ki, bir insan 4 dəfə qərar ləğv olursa, burada nə obyektivdən, nə də yuxarı səviyyədə o araşdırmada təhqiqat, adi su epizodunda, adi bir epizodda, primitiv bir vəziyyətdə işi düzgün araşdırılmaması ondan xəbər. Mən də buna görə tənqid eləmişəm, tənqidi fikirlərimi səsləndirmişəm, amma ondan sonra davam edib. Halbuki bugünkü gündə o iddia elədi ki, mən onu dayanmadan bugünə qədər təhqiri fikirlər səsləndirmişəm. Bəli, məhkəmədə də biz fikrimizi vəkil də səsləndirdi ki, burada heç bir təhqirdən söhbət gedə bilməz, tənqiddən söhbət gedir və nəzərə alsaq ki, Azərbaycan Konstitusiyası 47-ci maddəsində hər kəsin söz və fikir azadlığı var və Avropa Konvensiyasında 10-cu maddədə söz və fikir azadlığı var, istənilən şəxs öz fikrini və ifadə eləyə bilər.